Qılıncı oynatma üzrə birinci dərəcəli idman ustası Sevinç Bünyatova komandadan kənarlaşdırılıb. İdmançının sözlərinə görə, onun komandadan uzaqlaşdırılmasına səbəb Rusiyadan gətirilən iki legionerdir. Bundan əlavə, Almaniyadan dəvət olunan məşqçi də Sevinç Bünyatovanı komandada görmək istəmədiyini deyib. Bünyatov Sevinç qılınca oynatma idman növünə məşğulam. Bakı oyunlarının üçüncüsü olmuşam 2015-də. Bu Bakı oyunlarının mənim medalım. Bu tərəqqi medalını prezidentim İlham Əliyev mənə layiq görüb. Baxın, bu mənim medalım. Bu onun vəsiqəsidir. Adım, soyadım idi yaz, mən göstərdim sizə. Bu usta, idman ustasıyam 2011-ci ildə. Bu mənim prezidentimlə şəkilim. Bu mənim. Bu da mənim Bakı oyunlarının şəkili. İnkişafdan danışırlar qılınca oynatmada. Mənim başıma isə oyun açırlar. 20 ildir bu idman növünə məşğulam. 2 il bundan qabaq qılınca oynatma dağılma üzrə idi. Bizim vergilər naziri Mikayıl Cabbarov öz öhdəsinə götürdü. İndi hal-hazırda 2 aydır ki, mənim başıma oyun açırlar. Bunun səbəbi baş katib Vasim müəllimdir, Vasim Məmmədov, baş məşqçimiz də Çingiz Mustafa idi. Bunun səbəbi ki, idmançı, Rus idmançı regionə getirib mənim komandada atdırıblar. Birincisi, öz idmançılarına hörmət qoymurlar. Ondan sonra mənim maaşımı kəsiblər, 6 ay maaşımdan uzaqlaşdırıblar. Ondan sonra ayın 3-ü Respublika yarışı oldu. Məni Respublika yarışından uzaqlaşdırdılar. Halbuki məndən arayış istəmişdilər, şəkil istəmişdilər. Məni Respublika yarışa qoymadı. Bunun da səbəbi mən çıxıb o gələnləri uda bilərdim, regionerləri uda bilərdim. Sonra Çingiz mənim, bizim baş məşqçimizin dostunun qızı da iştirak edirdi 11 yaşında. Onu da gözləyirdilər ki, mən çıxıb udacam, samasabı mən yer tutacam. O bu indi isə təlim məşqdədirlər Antaliyada. Ora gedə bilməyəcəyiz. Əslində mən getməliyəm. Mənə çatanda deyirlər büdcəmizdə pul yoxdur. İnkişaf belə gedir ki, sən öz idmançıva pul ayırmırsan. Mən burdan səslənirəm Mikayıl müəllimlə. Mikayıl müəllimlə xahiş edirəm. Mənim səsimə səs versin. Mənim bu əziyyətim yerdə qalmasın. Ondan sonra mənə dəfələrlə mən demişəm ki, prezidentimizə şikayət eləyəcəm, Mehriban xanıma şikayət eləyəcəm. Mənə deyiblər ki, Çingiz Mustafayev deyib ki, get kimi istəyirsən şikayət elə, mən heç kimdən qorxmuram. Yaxşı, sən qorxmursan, yəqin ki, qanun öz cavabını verəcək. Sonra isə mənim Bakı oyunlarında tutduğum medalı tənqid eləyiblər. Təqqir yox, tənqid eləyiblər. Çünki deyiblər ki, bir dənə udmuşsunuz, əlvizdə bayraq alıb, deyirsiniz ki, Bakı oyunların qalibi olmuşam. Mən bu medalı, mənim məhcim, bir də mənim əziyyətim olub bunu qazanmışıq. Qaldı ki, əgər mən bunu bayraq eləyirəmsə, bu mənim əziyyətimin nəticəsinə görə bayraq eləyirəm. Ondan sonra da prezidentimiz əgər idmançı, hər idman toxunanda, idman haqqında toxunanda birinci Bakı oyunlarının adını çəkir. Gözəl Bakı oyunlarının adını çəkir. Sən mənim medamı təqqirləyə bilməzsən. Çünki prezidentimiz hər yer tutanların, birinci yer tutanların zal-zalı girib boynundan bu medaldan asıldı. Qaldı ki, inkişafdan danışırsan, qılınca oynatma inkişafdan. Əvvəlcə öz idmançıva dəyər ver, qiymət ver, sonra qalsın gələnlərə. İnkişafdan danışırsan, mənim maaşımı kəsirsə, mənə deyirsən ki, büdcədə pul yoxdur. Bu da sizə inkişaf deyirsiniz, qılınca oynatma inkişaf eləyir. Bəs öz idmançıvızı nə inkişaf, öz idmançıva heç baxmırsan. Bu da sənin inkişafından danışdığın. Bizə treni getirirlər, Vadim Şturbabin, Germaniyadan. Heç bizlə işləməsdir. 2 ay ərzində mənə deyir ki, səndən təcrübəli idmançı çıxmaz. Səndən də, bacım Ştubabi, məşqçi çıxmaz. Çünki sən tənbəlsən. Sən işləmək istəmirsən. 15 gün zubura gedib, 3 dəfə dərs verməklə sən elə bilsən ki, idmançına bu deməkdir ki, sən idmançına işləyirsən. Xeyr, 2 yegəni getirib dağında gizlənirsən ki, görsən bunlar, bu nəticələr sən verirsən. Ha, bu, o... Bizim mən burdan prezidentimdən xahiş eləyirəm. Mənə dəstək olsun, mənə kömək olsun. Səsimə səs versin. Mikayıl Cabbarov müəllimdən xahiş edirəm. Mənim səsimə səs versin. Bu haqsızlığın bir sonu olmalıdır da. Mən inanıram ki, mənə səsimə səs verəcəklər. Burdan mənə bütün videolarımı, mənə
dəstək olanlara, mənim videolarımı paylaşanlara, hamısına təşəkkürümü bildirirəm. Mənə dəstəksiz. İnşallah da mənə dəstək çıxacaq elə. Mənim bu 20 ildən çox əziyyətim yəqin ki, cavabı olacaq. Mən hər kəsə çox sağ ol bildirirəm. Yenə də mən sizə qoşulacağam. Yenə də mən sizə öz dərdimi sizinlə bölüşəcəm. Çox sağ olun. Yəqin ki, mənim videoma baxanlar hamısı mənə dəstək olacaqlar. Çox sağ olun.